qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi, Gəncə Dövlət Universitetinin 2 və Gəncə Dövlət Regional Kollecinin 1 yataxana binalarının yararsız dam örtüyünü dəyişdirir. Söz gedən yataxanalarda əsasən Xocalıdan olan məcburi köçkünlər yaşayır. Bu işləri Dövlət Komitəsinin elan etdiyi tenderin qalibi olan Simmetria MMC həyata keçirir. Hal-hazırda işlər Regional Kollecin yataxanasında başlayıb. Sonra Gəncə Dövlət Universitetinin yataxana binalarının dam örtükləri dəyişdiriləcək. Bunun üçün ona yaxın işçi qüvvəsinin ayrılması nəzərdə tutulub.